22.000'e. Oo, tokun sesi. Buradan hiç oraya ses geldi. Kağıtıma bakın. Zemri bildirebilirim aslında. Alo, xanım, salam aleyküm. Narahat eləm, üzülü sayın. İşıq idarəsinin kodunu bilmirəm, məcbur sizə vurdum. Burada binayın girişində binə yazısı. Üzü Koroğludan qayıdanda binəyə kəsmə giriş var. Aeroportdan giriş yox, kəsmə giriş sağa. Burada neçə ildir bu yol gedib gəlirəm, bu stolba belə qığılcım vermirdi, qığılcım var orada. Yəni hər an qopa bilər, alışıb qopa bilər oradan, düşə bilər yerə. İşıq idarəsini göndərə bilərsiniz. Yarana bilər. Bəli, bəli. Binə kəsmə elə bir ki, betonkadan gələndə üzü Mərdəkana tərəf, aeroport tərəf gələndə. Bəli, binanın girişi orada. Binə safxoz var, üstçülük safxozu. Xəzər rayonu. Bəli, bəli. Aeroporta çatmamış, aeroportdan əsas giriş yox, asma körpüdən giriş yox. Biraz geriyə Koroğlu tərəfdən giriş var, kəsmə giriş, balaca binə yazısı yazılıb. Oradan girərkən hardasa bir 150 metr qabaqda stolba var. Heç vaxt belə eləmirdi. Mən neçə ildir buradan gəlib gəlirəm. İndi qığılcım görünür. Yəni hər an alışıb qopa bilər oradan. Çünki bizim tərəfdə belə hadisə olub. Yaxşı, məlumat verin. Polis sizinlə əlaqə saxlayacaq. 8 ünvanı onlara bildirəm. Tamam, bildirərəm. Onu da bildirim ki, mən velosipedçiyəm. Hal-hazırda evə doğru gedirəm. Yəni uzaq başı zəng vuracaqlar. Ünvanı göstərə bilərəm onlara. Yaxşı. Tamam, çox sağ olun. Betonkadan gələndə sağa birinci döngədə. Nəysə, siz o da bildirdiyi, çünki 10-15 gün bundan əvvəl bizim məhəllədə belə bir qığılcım var idi. Elə yarım saatdan sonra böyük bir qığılcım çaxdı, qopdu düşdü yerə. Gəldilər onu bərpa eləməyə. Belə şeylər qopur həmişə, yamaqlar düzgün vurulmur. Necə yadımdan çıxıb işıq idarəsinin nömrəsi? Siz o da bildirdiyi də, böyük problem deyil ki. Borcumuzdur, o hər an hər kəsin başına düşə bilər. Ya da məcburam. Google Map'e daxil olum. Oranın koordinatlarını götürüm. Zəng vursalar WhatsApp nömrələrini atım ki bir dəfəlik bilsinlər haradır. Çünki mən harada oluram oğlum fərq etmir. Xəritədə hər an tapa bilirəm. Misal üçün buranı görürəm gözümlə. Ən azından bilirəm də haradır. Gelib evdə xəritəyə daxil olub hemen yeri tapa bilirim. O çok bir şey diye bu kokonda pis olur. Kim ne düşünür düşünsün. Ben o cür problemleri görende derhal haber ederim. Çünkü yaxşı şey değil. Necə? Niye söndüm? Yolumu görməliyəm ya yox? Gözümüzü deşir axı. Gözümü deşir qırağa keç. Mən nətə gedim bəy yolunu? Gözümü deşir keç qırağa. Hə mən yandırmalıyam bunu. Gələsən. Bizə nə danışsan gələ mənlə. Hə mən nə danışsan? Ha gözünüzə düşür keç qırağa ilə get. Qırağa çəni keçməyəcək. Necə? Qırağa düşsə mən danını yandırmaram. Yaxşı. Sən məntiqin olsa sən ora ilə gedərsən. Yolun ortasından getməlisən. Alo. Ha, salam, salam. Betonka tərəfdən gələndə, beton yolla da, zığ yolla gələndə, üzü sağa aeroport tərəfi, Mərdəkan tərəfə dönəndə balaca binə yazısı yazılır, kəsmə. Bax, oradan girəndə 150 metr qabaqda solda bir dənə stolba var. Həmin stolba qığılcımdır bu dəqiqə, hələ də orada qığılcım çaxır. Hər an qopa bilər. Yəni mən uzaq başı, yəni bildiz aradı. Ha, fürsür, tamam. Yaxşı. Adamlar elə yolun qırağı ilə gedir. 4 nəfər tökülüşüb düz yolun ortasına. Normalda mən heç kəsin gözünə uzaq ışıq salmaram, heç vaxt. Işığı yandırmışam, görəm çəkilmir. Mən də məcbur söndürmədim ki, çəkilsin. Mənə bir sözə bax ki, niyə yandırsan.
ışığı yaradan bilib də nəyi yaradıb? Uzaq ışıq, yaxın ışıq. Sənə gözlə təsir eləməlidir ki, keçəsən də. Yaxın ışıq sənin üçündür və digər nəqliyyatların səni görməsi üçün. Uzaq ışıq isə yol çətin görünərkən istifadə edilir və digər nəqliyyatlara xəbərdarlıq etmək üçün. Mənə yol ver, diqqətli ol, önümdən keç, mən gəlirəm. Çox xırdalıqlar var. Görür önüm bağlıdır. Yaxşı ki güzgüdən baxdımı sonra başını fırladım gördüm. Niyə axı belə sürürsünüz? Sizi kim öyrədib? Hardan öyrənirsiniz bu cür maşın sürməyə? Hansı məntiqlə oturursunuz axı sükan qarşısına? Yaşamaqdan bezmisiniz yoxsa başqalarının həyatını məhv eləməyə çıxmışsınız yola? Əlindən almağa çıxmışsınız yola? Nə məsələ? Awesome.